Dünya Çempionatı 2026-nın bütün 48 iştirakçısı müəyyənləşib. Bu il keçiriləcək futbol üzrə Dünya Çempionatının bütün iştirakçıları bəlli olub. Son iki vəsiqəyə Konqo Demokratik Respublikası və İraq seçməsi sahib çıxıblar. Onlar play-off mərhələsinin final oyununda müvafiq olaraq Yamayka və Boliviyanı məğlub ediblər. Beləliklə, Mundialın bütün 48 iştirakçısı dəqiqləşib. A qrupunda Meksika, Cənubi Koreya, Cənubi Afrika Respublikası, Çexiya, B qrupunda Kanada, İsveçrə, Qətər, Bosniya və Hersegovina, C qrupunda Braziliya, Mərakeş, Şotlandiya, Haiti, D qrupunda Amerika Birləşmiş Ştatları, Avstraliya, Paragvay, Türkiyə, E qrupunda Almaniya, Ekvador, Fil dişi sahili, Kurasao, F qrupunda Niderland, Yaponiya, Tunis, İsveç, C qrupunda Belçika, İran, Misir, Yeni Zelandiya, H qrupunda İspaniya, Uruguay, Səudi Ərəbistanı, Cabo Verde, E qrupunda Fransa, Senegal, Norveç, İraq, J qrupunda Argentina, Avstriya, Əlcəzair, İordaniya, K qrupunda Portuqaliya, Kolumbiya, Özbəkistan, Konqo Demokratik Respublikası, L qrupunda İngiltərə, Xorvatiya, Panama, Qana komandaları qarşılaşacaq. Qeyd edək ki, Dünya Çempionatı 2026 iyunun 11-dən iyulun 19-na qədər Amerika Birləşmiş Ştatları, Kanada və Meksikada reallaşacaq.